Şeytan üçün bu yeter ki, səni ibadətdən o birisi ibadətə çəksin. Nə deməkdir? Oturmuşsan, getməlisən dua oxumağa, bu yana ana xəstədir. Səndən tələb nədir? Anava qulluq elə. Öyrəşmirsən axı duaya. Şeytan orada gəlir vəsvəsə edir. Get duaya. Get duaya. Deyir, şeytan həmişə insanı günaha dəvət eləmir ki. Bəzi vaxtlar Allah istəyən ibadəti alır əlindən, öz istədiyin ibadəti verir sənə. Deyir, şeytan üçün bu yetər. Şeytan hər an bir cür aldadır. Mən dostlara deyirdim, mən dedim, bu vaxtıcan görməmişəm şeytan gəlsin, məni vəsvəsə eləsin ki, şarab içim.